Qafqazda yaşayan insanlar çox emosionaldır. Və təbii ki, Qafqazda yaşayıb, amma Qafqazlı haqqı olmayan bir tək Hay tayfalarıdır. Qafqazlar çox emosionaldır və Azərbaycanda da insanlarda əsas üstünlük daşıyan emosiya, həyəcan və təşvişdir. Biz çox belə desək, narahat və nigaran insanlarıq. Evlatlarımız üçün, sevdiyimiz kəslər üçün, onlar üçün biz çox narahat oluruq, çox həyəcanlı oluruq və bu həyəcanlı olmağımızın nəticəsidir ki, görürsünüz, bizdə ən çox, üzr istəyirəm, mən bu səmimiyyətdən istifadə edeyim. Problem yoxdur. Bəli, ən çox geniş yayılmış problem bizdə həyəcan təşviş pozuntularıdır, panik ataqdır, panik ataq özü qorxunun və həyəcanın pik nöqtəsidir. Depressiyalardır ki, zaten bu karantin, bu COVID karantinindən, pandemiyasından sonra bütün dünyada depressiya tüğyan edir. Yəni, ondan qabaq da elə ilk cərgələrdə idisə, bundan sonra birinci yerə keçdi və bütün Beynəlxalq Səhiyyə Təşkilatı, Ümumdünya Psixoterapiya, Psixologiya Liqası, bunlar hamısı tövsiyə edir ki, insanlar mütləq antidepressiv müalicə götürməlidir hamı.